Salam və əziz dəyərli izləyicilərim, hər birinizi xoş gördük. Uzun müddətdir müəyyən səbəblərdən video paylaşa bilmirdim. Buna görə sizdən üzr istəyirəm, üzrlə hesab eləyin. Bugün sizə bir maraqlı video çəkməyə qərarına gəldim. Planımız balıq tutmağa getmək idi. Bəzi dostlarımız var, balıq həvəskarlardır. Danışıqda, telefon danışıqlarında bildirdilər ki, yəni çox maraqlıdır İsveçdə balıq tutmaq necə olur, hansı balıqlar var. Mən də qərara gəldim, bu haqda bir video çəkim, sizlə paylaşım. Bildiyiniz kimi İsveçdə karantin rejim tətbiq olunmur bu koronavirus virusla bağlı. Heç bir karantin rejim yoxdur, insanlar sərbəst hərəkət eləyir, həyatlarına davam eləyir. Bugün də bazar günündür, işləmirik, istirahat günümüzdür. Qərara gəldik dostlarla yığışıb bir balıq tutmağa gedək və mən də video çəkib sizlə paylaşım, sizlərin də məlumatınız olsun. Ümid edirəm, maraqlı olar. Ətraflı videoda görəcəksiniz. Bir türk dostumuz var, canımız qardaşımızdır. İndi gəlib onu götürüb, oradan da bəzi başqa dostlarımız var. Onlarla görüşüb, gedəcəyik balıq tutmağa. Ətraflı videolarda görəcəksiniz. Görüşərik. İzləyicilərimiz, gəlmişik gölün qırağına. Göl də düz şəhərin qırağındadır, yəni insanların gəzirlər, istirahat edirlər. Ən çox da yaşlılardır. Yəni istirahat edirlər öz bəhsin. Yəni özünüz də görürsünüz. İnşallah ki, bugün ovumuz, balığımız uğurlular. Ətraflı videolarda göstərəcəm sizə. Görüşərik. Dostlar, gəldik, çatdıq balıq tutmağa. Amma qismətdən qəşən yağış yağır. Dostlar istanıblar, mən özüm verdim bir dalana, yağış tutmasın məni. İndi yağışın kəsməyini gözləyirik. Görək, Allah qismət edəsə, balıq tutarıq. Bizim tutduğumuz... Vay, nə abor elə, hür? Biz də tadə. Maşallah, maşallah. Han hard, dur, yavet. Yavet, yavet. Maşallah, maşallah. Abora yetdi, bu olur. Mən də 7 qot elə hör. Maşallah. Dəyərli izləyicilərimiz, bu abore balığıdır. Deyilənə görə çox dadlı balığıdır. Çox dadlı balığıdır. Yəni dükanda da, mağazində bunun qiyməti də çox bahadır. Maşallah. Dəyərli izləyicilərim, bugün qismətimizdə bir dənə balıq var idi. İnşallah Allahın qismətidir. İnşallah növbəti videolarda İsveç haqqında sizə ətraflı məlumatlar verəcəm. Bir çox dostumuz koronavirus haqqında məlumat almaq istəyir. İnşallah önümüzdəki həftə bu haqda ətraflı bir video çəkib sizinlə paylaşacağım. Sonda sizdən kanalıma abunə olmağı xahiş edirəm. Dəstək olmağı xahiş edirəm. İmkan daxilində dostlarınızla, tanışlarınızla kanalıma dəvət edin. Bu mənim üçün bir motivasiyadır. Ümid edirəm ki, videolarımı bəyənirsiniz. Mən də söz verirəm öz növbəmdə. Bundan da yaxşı videolar, maraqlı videolarla qarşınıza çıxacağım. Təşəkkür edirəm. Allah hamınızı qorusun. Allah hamınıza yar olsun. Qəlbinizdə, ürəyinizdə nə arzunuz varsa, Allah hamısını yerinə yetirsin. Təşəkkür edirəm, sağ olun.